Qocu, elə xoşgadam xanım, elə efirə də studiyaya girəndə elə birinci məni görsün ki, bala, sən nə vəziyyətdəsən? Səni bu günə kimsalıb? Elə belə oturmuşdum, an dolsun Allah. Bu rekordda məyənlə iki nəfər xanım üzr istəyirəm. Bu rekordda məyənlə iki nəfər xanım məndir ki, sən dur gəl bura. Mən qutqamı çıxartmışdım, telefonumu söndürmüşdüm, hamsa deyilmişdi. Mən getdim qutqamı da götürdüm, an dolsun Allah. Həmen efirdən məni kənara çağırdılar. Kimin efirində? Xoşgadam xanım. Poşkadəm xanımı, verlişinə sənə axtarramam. Məni kənara vaşdırdılar ki, sən efirin efri çorruysan. Ba maşın var, zil maşın, orada zibizat daşıyır. Gəl maşınından tutup bir nəfər belə bir susulan zarıyır. Ona baxdım, "Ramin, mən də bunu bir cəhəvə görmüşəm. Yəni xeylə batıramam. Gülmə bu pis vəziyyətlər. Tam adamam mən bunu." Dedi mən, "Na Nə varım, neyinim? Deyirlər, hə, bə teze pis vəziyyətlərdir. Buna yardım lazımdır." Dedi mən, "Vallahi yardımla belə ki, 5 manat, 10 manat mən balan bozdan kəsib verə bilərəm." Sonra oturdum, büdcəni qoyalım, demə axı